Sekreteriye durup kadıya. Mene? Rahmet verin, tabi bu anda sekreteyim derime. Ben gelmedi, yine ne fırsatçılar var ya. Oho, iksatçısını mı yaktıysa, ikiz gira, ne diyen ikiz de, leminli mi eriz iki derler filoz? Ya. Ben iki derler filoz. İksatçı var attıran mı kanun, nuvali, eminli ben ve gelin iktiz anlattı nasıl? Kanun dahili. Kanun dahili. Ben gelin iktiz anlattı. Oho, illa mı şimdi bak? Allah mı şimdi bak? Mənə qaldın tıbbaq, dağın elbəyə qədə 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 qədədən. Səyirin etdi. Əzir dəsə qədə qədədən qədədən qədədən. İkində təzənə qədədən. Məni fəyirən müsəhələm, dəşəhəm. O, yəqdən ki, fəyirən müsəhələm. Həyəm, gördün, müsəhələm. Tamam, gələn qədə, əlmədir. Qədə müsəhələm. Və indi, çəhəl pəli xələm.